Salam dəyərli izləyicilər, gününüz xeyirli və uğurlu olmasını Rəbbimdən diləyirəm. Bir neçə müddətdir mənə izləyicilərim bir video göndərir. Bəsti Namazəliyeva, Sərkar Namazəliyevanın söhbətində mənim adımın çəkilməsini görüb göndərirlər. Dünən də bir video mənə gəlib İlşad Miri haqqında fikrimi canlı yayımda da mənə bu sualı çox verirlər. Ona münasibətim və onu dinləyirəmmi haqqında suallar çox yazılır və dünənki videoda Ulvira xanıma müsahibəsində verdiyi cavaba uyğun bir video göndərilib mənə və buna cavab istəyirlər məndən. Bu da Rəbbin istəyidir təbii ki. Deyir, hər sözün öz vaxtı, hər vaxtın öz sözü var, hər işində öz vaxtı, hər vaxtın öz işi var. Yəni görünür bu iki insanın fikrini mən bugün tamamlatmalıyam, yəni cavablandırmalıyam. Çünki əgər dərindən düşünsəniz, dərk edərsiniz ki, Allahın balarısı belə Allahdan vəhy alır. Özü üçün yuva qurur, çiçəklərdən şirə sorur, bəşər üçün xeyirli və şəfa verici bal verir ki, burada da bir ibrət vardır. Yəni hər bir canlı nə iş görürsə onun hökmünü qəlbində Rəbbindən alır. Və Bəsti Sərkar Namazova deyir ki, hörmətli izləyicilər, mən özümü Allah adamı sayıram. Bir Allah adamı kimi o dünyadan danışmaq istəyirəm. Burada deyərlər ki, soruşmaq ayıb olmasın, bəs biz kimin adamıyıq? Bizi də Allah yaratmayıb. Biz də onun bəndələri deyilik, biz də onun adamı deyilik. Saygı duyurum. Dindən danışan bir yaraşıqlı xanım var, səhv eləmirəmsə adı Emadır. Ema xanımın danışıqlarının çoxunda bir həqiqət var. Amma onunla razılaşmadığım da var. Deyir o dünya yoxdur, nə var burada var. Deyirsən ki, mən Ema xanımın fikri ilə razılaşmıram. Sən Ema xanımın fikri ilə razılaşmaya bilərsən. Amma Nur Ema'nın fikri ilə razılaşmazsan, cəza yaşaya bilərsən. Biraz diqqətli ol. Xeyr, Allah yaradır insanları yer üzünə səpələyir, oradan da baxır ki, görüm kim özünü necə aparır. Bu dünyada 50% cavabını verirsə, 100% o dünyada verir. Əsl həyat, əbədiyyat oradadır. Bura müvəqqəti həyatdır. Elə ki, torpağa girdin, mənim fikrimdir. Mənim fikrimdir demək, anlamadan özünü Allaha şərik qoşmaq demək. İlşad Miri də deyir ki, bəs qismət Alın yazısı. Məsələn, alın yazısı dediyimiz anlayış bizə fərqli şəkildə təqdim edilir. Məsələn, adamlar ölür, 1000 nəfər, 2000 nəfər, izdiham olur, qələbəlik olur. Deyir, qədərimizdə bu yazılıb ona. Niyə sən öz məsuliyyətsizliyini Allahın üstünə atırsan? Bəs nədir onda qismət? Qismət dediyimiz nədir? Məsələn, bu günlərim Ulvira xanımın qadın olaraq doğulması, filan valideynlərdən doğulması, Azərbaycanda doğulması, bu sizin əlinizdə olmayan, əlbəttə dəyişə biləcəyiniz məsələlər deyil. Amma dəyişə biləcəyim məsələ mənim qismətim ola bilməz axı. Mən məsələn, bunu özüm dəyişə bilərəm. Alın yazısı yoxdur demək. Xeyr, niyə olsun ki? Mən alnıma yazılanı əgər həyata keçirirəmsə... Beləliklə də mən bu hər iki insanın fikirlərini bu fikirlə elə bax, indi söhbət edəcəyim fikirlə tamamlamaq istəyirəm. Bəsti xanıma deyirəm ki,
məsələ, yəni ona ünvanladığım budur ki, kora görə özünü, kara görə sözünü bəzəmə, yorularsın. Yəni bu insanın vergili kimidir, yəni təsvirlə danışır, onun bu kitabların içərisindən anlayışı yoxdur. Buna görə mən özümü yormuram. Ruh haqda indi mən açıqlamanı tam dəqiq yenə dönə-dönə təkrar biliyin anasıdır. Kur'an da aydın buyurulur ki, ruh haqda sizə cüzi bilgi verildi. Yəni ruhu heç kim tanımır, heç İrşad Miri də tanımır. Və ondan öncə gələn İncil kitabı bunu çox gözəl açıqlayır. Baxmayaraq ki, bütün dünya xaçpərəstləri İncil kitabını mənimsəyiblər, amma onların da anlayışı yoxdur. Orada hansı mesajlar var? Beləliklə də Quranda aydın yazılır. Səndən ruhun mahiyyəti və keyfiyyəti haqda sorsalar de. Ruh Allahın əmrindədir. Allahın əmri ilə yaradılmışdır. Bu barədə sizə cüzi bilgi verilmişdir. Kimlər ki ruh haqda anlayışı yoxdur, onlar yarımçıq savadlıdırlar. Bu İrşad Miriyə aiddir, təhqir deyil, izahdır. Əgər bu sözümlə qəlbinə toxundumsa üzr istərəm, amma acı həqiqəti deməliyəm. O kəslər ki bu Qurana və ondan öncə gələn Tevrat, Zəbur, İncilə iman gətirir, Quran deyir, məhz onlar Rəbbi tərəfindən göstərilmiş doğru yoldadırlar. Deməli, kimlər ki Quran oxuyur və son budur, bundan öncə gələnlərin hamısının təsdiqi buradadır, yanlış yoldur. Çünki ruhun mahiyyətini Quran açıqlamır. O kəslərdəki digər kitabları qəbul edib Quranı rədd ediblər. Biblioteka, kitabxana sözünün qısaldılmış mənası 3 kitabın toplumuna Biblia deyirlər və onu qəbul edirlər. Bax, o kəslər də yanlış yoldadırlar. Çünki bu kitabların hər birinin içərisində bizə çatacaq hikmətlər var. Bunu da Allah belə istəyir. Allahın işinə heç kim qarışa bilməyib, bilməz, bilmir. Kim düşünürsə, İncildə buyurulur, bu dünyada ay İrşad Miri bir şey bilir, o kəs lazımı qədər heç bir şey bilmir. Hər kəs də hər şeyi təyin edən ruhdur və biz onun üçün mövcuduq. Bax, sənin bu haqda anlayışın yoxdur. Odur ki, deyirsən ki, qismət mənim əlimdədir. Burada yanlışdır, bu mənəmlikdir. Bəsti xanım da deyir, mənim fikrimdir, bu da mənəmlikdir. Quranda deyir, özünü mənə şərik edənləri sevməm, əf etməm, məhv edərəm. Odur ki, diqqətli olun. Əzəli həyatda olan nur, Allah nurdur. Sonradan Nizaminin sinəsindən gəlir bir cümlə. Səxavət çeşməsindən əli civə səbibdir. Bir yerə yığmaq olmaz. Dəli civə səbibdir. Civəni bitişdirə bilirsən, insanı bir-birinə bitişdirə bilməzsən. Sirlər xəzinəsindən gəlir. Boşuna yazılmayıb ki bu kitab. Sonradan civə şəklində parçalanaraq insanların ruhuna çevrilmişdir. Allah hər kəsin üzərindədir. Hər kəs vasitəsilə yaradandır və hər kəsdir. Onun məbədi biz insanlarıq. Allah ruh vasitəsilə xüsusi bölgülərlə bölür və küllü bəşəri istədiyi xasiyyətə, istədiyi millətə, istədiyi vəzifəyə, sənətə yönəldir. Bunu ruh edir. Ruh, ay bəsti xanım, qəbirlərdə fırlanmır, evlərdə də gəzmir. O, canlı, bax, bizi hərəkətə gətirən qüvvədir. Anladın mı? İndi
Değerli izleyiciler, Besti Hanım hakkında gönderdiğiniz videonun cevabı budur. Onun anlayışı, üzür istirəm ifademe göre çirezliydi. Onun elm hakkında anlayışı yoktu. Hiç ben de elm adamı değilim. Elm adamı Elşad Miri'dir ki, onun da elmi yarımçıqdır. Temeli yoktu, elif boy öğrenmeyi bu. Sadece Kur'an'ın içerisinden müəyyən fikirlərə Allah'ın lütfu ile fikirler diyebilir. İncil'de deyilir. Müdriklerin müdrikliğini məhvedəcəyəm. Alimlerin, Elşad Mirilərin ağlını ləğv edəcəyəm. O hiç kəs Allah karşısında kismet mənim əlimdədir. Öyünməsin. Öyünən yalnız Allah'ın adı ile övünsün. Her ağız kapansın ve herkes kalp evinde Allah'a hesabat versin. Budur kapı doğru yola. Bundan gerisi uydurmadır. Sağ ol. Meseldir. Aşığın sözü qutaranda neynim edir. Mən də bir sözü o qədər illərdir təkrar edirəm ki, elə bildim bunu demişəm. Yəni, Quranın 3-cü surəsinin 7-ci ayəsində Quranın 2 mənalı yazıldığı aydın söylənilir və aydın fikirlər içərisində sənə tamam kamal vəhy gəlməyincə Quran oxumağa tələsmə ve Kur'an'dan yalnız müyesser olan sözleri oku. Kimi aydın fikirler var ve hemin aydın fikirlerin içerisinde aydın yazılır ki batil ekide ve boş felsefe ile ticaret etmeyin. Bize verilen hayat, yaşamak hayatı yalnız bu dünyadadır. Biri ölür, diğeri hayata gelir. Bunu Kur'an değil. İncil'de de buyrulur. Size bir sır da açın. Biz ölmürük. Gözlerimizi yummadan ruh vasıtasıyla değiştiririk. Yani cisim mef olur, torpağa çevrilir. Ruh, nefes. Demirler ki insan can öldü. Değiller insan can evirdi. Bizim nefesimiz ruhtu. O da ebedi hayattı. Ölmezdi, sönmezdi. Bunu